Bu da haqsızlıq, bu qədər vicdansızlıq, bu da rüşvətxorluq olmaz. Yığışdıra bilmirsiniz. Yığışdıra bilmirsinizsə, biz də işimizi bilək. Bakı şəhər sakini Solmaz Abbasova məhkəmələrdən şikayətçidir. Birinci qrup əlil övladı olan Solmaz xanım dələduzluğun qurbanı olduğundan 13 ildir ki, evsiz qalıb. Solmaz xanım iddia edir ki, o ölkədə olmayanda kirayişini, onun 5 otaqlı evini satıb. Şikayət etdiyi məhkəmələr qanunsuz qərarlar verdiyindən xəstə övladı ilə kirayələrdə yaşayan şikayətçi bildirir ki, artıq kirayə pulunu belə verə bilmir. Ölkə başçısından kömək istəyən Solmaz xanım məhkəmələrə inamının qalmadığını deyir. Mənim şikayətim məhkəmədəndir hal-hazırda. Hal-hazırda mənim işim ali məhkəmədədir. Yəni baxmırlar, 13 ildir bütün sənədlər evimin qurucusu, arxiv sənədləri ki, alçaqlı yoxdur. Hamı əlimdə olar ki, anlaqsız, fəaliyyətsiz ruhu xəstə balamdan, birinci ruhu xəstəmdən mən qalmışım 13 ildir küçələrdəyəm. Saxta qərarların qurbanıyam. Yəni dəfələrlə yazıram hər yerə, bütün nazirlərin qabrində olmuşam. Ağır maddələr açılıb, 178-3-2-2-2-2. Deməli, bütün saxta qərarları sistem gətiriblər, o maddələri dayandırıblar ki, artıq uca ev kirayçindir. Evini satan Hüseynim Cabir Mirzə oğlu, kirayçinim olub. Mən zirayildi olarkən, oğlum da anlaqsız ruh xəstəm, ruh xəstəxanada bir sayılı ruh xəstəxanada olarkən evini satıb, 5 otaqlı mənzilin içində olur. Hal-hazırda evimi qaytarmışdım 2005-ci ildə. 2005-ci ildə təzədən operasiya məhkəmə, Lətif Nəbiyev, Bəhraman Allahverdi, Vali məhkəməni. Deməli, Nigar Rəsul bəy var. Bütün hamısı bunlar mənim əlimdən evi alıblar. Hətta bir qərarda məni ölən yazıblar, Azər Hüseynov. Deyə, mən 99-cu ildən ölmüşəm. Deməli, evimi alıblar, 5 otaqlı mənzilim, 500,000 malımdan qaytarmırlar. Hal-hazırda işimiz Ali məhkəmədədir, yeni açılmış hala da baxmırlar, saxta qərarları ləğv edəmirlər. Yenə də yəni işimiz apellyasiyadan da gəlib qayyumla bərabər. Əvvəl qayyum dövləti idi, icrası, savuncu icra hakimiyyəti. Onlar da evimi ala bilmədilər, yedilər məhkəməyə, qayyumlu himayədarlıq növbəsi. Ondan başqa da mənim atam da, Sovet Ütramı, Polkovnik, onu da özəlləşdirilməmiş, deməli, özəlləşdirilməmiş 12 sotorbağın 2 otağını satıb. Əmlak satan adamı, kənar adama. Yəni, mən vərəsi olduğum halda müqavilənin arxasında bacımla qardaşımın hal-hazırda İsrail vətəndaşı adı olduğu halda, anamın nigahı, Mekserova Edis'in nigahı olduğu halda icazəsiz, onlar iş görüblər, maşınlıqlıq eləyiblər, rüşvətə qurban veriblər atamın torpağını, mərhum Heydar Əliyev bağışladığı. Nə apellyasiya məhkəməsi imam, nə də Ali sədir Ramiz Rzayev, deməli, korrupsiyayla məşğuldurlar. Bir hakimə, 3 dəfə baxılan hakimini yenidən mənim üçün veriblər. Anda ki, mənim küçədə qoyan hakimə Qəhrəman Allah verdiyi var. İbayev kimlərə? Yəni ki, haqsızlıq gedir, rüşvət gedir, korrupsiya ilə məşğuldurlar. Haqqı baxan yoxdur, işimi araşdırmırlar. Ona qəbirstanlıqda qalmışlar. Yəni ki, belə haqsızlıq olmaz. Mən təqaçıyam, mənim ailəm puldur, indi göndərmirlər. 250 manat kirayə qalırdım. İndi 3 ayda artıq verə bilmirəm kirayəni. Ev yəsə məni məhkəməyə verir ki, kirayə verir, çıx bayraq. Yaxşı, biz bayraq çıxdıq, ruh xəstəmdə mən arada qalacaq. Ramiz Rzayev, hakimlər orada, Tatyana Qoymanlar. Yəni ki, Qəhrəman Allah verdiyiblər. Mən qalmışam, bax, hal-hazırda küçələrdə hara gedən bilmirəm. Xahiş edirəm sizdən, möhtərəm cənab prezident Əliyev, mənə köməklik göstərəsiniz. Deməli, mənim evimi qaytarmadı, atamın torpağını qaytarması mənə köməkli göstərəsiniz. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.